Türkiye'nin İstanbul şehrinde Xocalı soyqırımının il dönümüne həsr edilmiş anım tədbiri keçirilib. Verilən məlumata görə Türkiye-Azerbaycan Derneği'nin təşkil etdiyi tədbirdə çıxış edən dernek başkanı Səfər Qaraqoyunlu bu faciənin dünyada soyqırım kimi tanınması üçün qüvvələri səfərbər etməyə çağırıb. Azerbaycanın İstanbul'daki baş konsulu Həsən Zeynalov Xocalı həftəsi çərçivəsində Türkiye'nin müxtəlif bölgələrində 50-yə qədər tədbir keçirilməsinin planlaşdırıldığını bildirib. MHP İstanbul Millet Vəkili Akilla Kaya isə Xocalı soyqırımının baş vermə səbəblərindən danışıb. CHP İstanbul Millet Vəkili Ali Özgündüz isə çıxışında Xocalı soyqırımını 20-ci əsrin Kərbəlası adlandırıb. Millet Vəkili Ermənistanın apardığı etnik təmizləmə siyasəti barədə də geniş bəhs edib. Azərbaycandan dəvət olunmuş Millet Vəkili Elman Məmmədov həm də Xocalı soyqırımının şahidi və yaxınlarını bu faciədə itirmiş şəxs kimi çıxış edib. Azərbaycan ordusunun işğal olunmuş torpaqları azad etmək əzmində olduğunu vurğulayan deputat bu soyqırımın dünyada tanınması üçün Türk birliyinin dəstəyinin də önəmli şərt olduğunu qeyd edib.